Salam əziz izləyicilərimiz, sizə indiki vəziyyətdə maskanı necə düzəltmək olar asan yolla tikişsiz, yəni göstərmək istəyirəm. Mən bunu neynədim, bugün marketə getdim və belə bir rulon aldım, həmişə aldığımız rulondur, viskozadan görürsünüz, içində 70 salfeti var. Mən onu açmışam, indi ona görə də sizə göstərim, belə bir rulondur, materialı kağız deyil, viskozdur, görürsünüz. Baxın, bu qədər. Uzunu 30 santıdır. Eni 25 santıdır. Mən bu viskoz materialdan olan parçanı belə qatdalayıram. Görürsünüz, elə eləyirik ki, bu 2 qat olur. 2 qat olur belə. Və bunu yenə də belə qatdalayıb qayçını götürürəm, mətbəx qayçısıdır və bunu birdən çox böyük yeri yox. Baba, bu boydana kəsirəm balaca. Gördünüz? Və bunu buradan da belə kəsdim. Heç mən bunu ölçmürəm, biçmirəm. Elə adi qaydada. Bildiyim qədər kəsirəm. Kəsdim və bunu beləcənə, gördünüz? İki tərəfdən belə qoydum. Gördüm. Özümü maska düzəltdim. Bunu balacalaşdırmaq da olar, böyütmək də olar. Balacasını da ala bilərsiniz, böyüyünü də ala bilərsiniz. Buradan qatdalıya da bilərsiniz, görürsünüz. Bunu laq buradan da eləyə bilərsiniz. Əgər evinizdə doğranmış çörək aldıqda başında belə bağlanan plastik olur, onu varsa içərdən bura qoyub bunu belə də eləyə bilərsiniz. Yəni bədəbətdə maskavız olmadığı halda belə bir maska düzəldə bilərsiniz. Yəni, hazırdır. Rulondan 70 dənə olur içində dediyim kimi. Yenə də bir daha göstərim sizə. Almaniyanındır. Viskoz salfetlərdən. Gördünüz? Bax belə. Hazır. Belə də açıb çıxardırsınız yenə də. Kəsmədik, tikmədik, elə rahat. Neçə qat istəsəz eləyə bilərsiniz.